Sözün özü tele görüşündə xoş gördük. Möhtəram tamaşaçılarımız. Doğrusu ki sözlə çiyin çiyinə, sözün özünə doğru başladığımız bu silsilə söhbətlərin gündəlik mövzusunu hər dəfə mən özümə görə deyil, məhz sizin marağınıza görə ayarlamağa çalışıram. Mənim söhbətlərim dilsiz söhbətləri deyil ki, dilsiz söhbətləri də deyil. Mən sadəcə olaraq qanadını söz tonqalında yandırmaqdan rahatlıq tapan bir söz pərvanəsiyəm. Sözün alovuna baxıb əlvanlığına heyran kəsilməkdir mənim peşəmim. Sözlə dil ayrı-ayrı kavramlar -ayrı deyil ki. Söz dili izah eləmir. Dil sözün başına pərqər kimi dolanır. Onun təbiətini dərindən dərk edib bizə çıxarmağa can atır söz. Hər çatatma ilə mətləb bütünlüklə hasil olmaz. Əla olsaydı dilçilik donub yerində qalardı çoxdan. Dilçiliyin problemləri baş qaldırırsa, deməli sözün mükəmməlliyi uğrunda elmi mülahizə və çalışmalar hələ davam etməyindədir. Söz bərəkətli qızıl sərmayədir. Sözün rəngi və rəng çalarları bildiyimiz konkret boyalar sayıda və çalarda deyil. Ağıl gözüylə və dərəkə ilə hər baxan kimsəyə bir özgə cilvədə görünür söz. Hər dəfə görüşünüzə o söz dağının bir bərənindən keçib ələtəyindən mövzu götürüb gəlirəm möhtərm tamaşaçılarımız. Bu dəfəki söhbətimizin mövsunun adını bir azcık geciktirsəm də gül üzünüza bəyan etmək istəyirəm. Qıldan incə, qılıçdan kəsgin. Möhtəram tamaşaçılarımız, sizcə nə ola bilər bu qıldan incə və qılıçdan kəsgin olan nəsə? Çox fikirləşməyin, əlbəttə söz. Əbəs demirlər ki, söz qılıçdan itidir. Söz var, dələr keçər söz var dələr keçər Dədə Əskər də belə deyir Mənim sözüm yoldan çıxan mollanı inşallah qaytarıb müsəlman elər Sözün hissi hikyyəsi var Söz öz çaxışını ildırımdan ağır sanki Söhbətimizin bu məqamında Şəmkirli Hüseynin Səngimiz qəzəbini qaçsındakı gözdən salınmışın üzərinə yağdırdığı bir tövbələtməsindən məclisə dilə gətirilməsi mümkün olan ancaq bir neçə quruşat misranı örnək göstərmək məcburiyyətindeyim. Amma bəri başdan deyim ki, o böyük söz sərrafının kəskin qılıncının bəzi nöqtələrdə Kəsərini kitləşdirməkdən başqa çarə tapa bilmədim. Ruhundan üz istəyirəm. Mən beləyəm, mən eləyəm, talibi bängəm sənənə. Çox gülüb, çox danışan, çox da cəfəngəm sənənə. Atınla düşmən üçün topam, tüfəngəm sənənə. Şairəm, şuarayam, hamıdan başam geri dur jisimi yandıraram narə mətaşam geri dur istəsən tərəfdə sən tərəpənməz daşam geri dur toxunsan ev yıxaram bir ağır sængəm sənə nə bu sayaq kəskin sözün ildırım tək şığıdığı kimi şairin üst tutduğu şəxsə də bəzən sözün təsiri müşahidə olunur Söz dayədir, tərbiyəçidir. Yeri gələndə ittamçıdır. Əlbəttə, mizahın tənqidin əsas qayəsi cəmiyyətə, fərdə gülməkdən daha çox onun qüsurlarını demək, mənəvi qozbelləri düzəltməyə qeyrət göstərməkdədir. Yoxsa söz oturduğu yerdə oturardı da. Dünyavi fəlsəfi gəzəlləri ilə könülləri oxşayan Qara bəxtini oyatmaq üçün xalq yuxudan oyadan, fələkləri ağladan Füzuli ömrün bir çağında salam verdim, rüşvət deildir deyə almadılar. Deməyə məcbur olursa, ictimai münasibətlər düzəlinin yerində olmadığını, məmurların vicdanını rüşvətə dəyişdiklərini acı acı dilə gətirir. Zaman səni bəcərliklərini qır başlayır. Bu belə 600 il sonra necə? Onu da böyük söz ustadı Rəsulzadən eşidək. Görək insanlığını rüşvətə dəyişdirən sıradan bir məmura necə divan tutur bu söz sərrafımız. Sən dəçi qoyursan adını. <laughs> Yav kişinin puluyla bəzi ifsan almadı. Nə qaçınılmaz təhqir. Təhqirmi? Xeyr. Çox-çox yerində deyilmiş. Daha doğrusu damğa kimi yapışdırılmış məntiqin nəticəsi. Möhtəram tamaşaçılarımız, bu dəfə ibrat vəzizəmiz ucdan uca vicdan ehli olan sabirimizdəndir. Niyə belə bərəldirsən ağarəyə gözünü? Yoxsa bu ayinədə əyri görürsən özünü? Növbəti söz mənziləsində görüşmək ümidi ilə Allah məndəzlərimiz.